Bu arada dünənki videoları yine bugün atadım. Çünkü dünən yani əminəm ki, Ömər onu atmayıb. Ama bugün atacağım. Zəhləm gedir bunun çirməyini. Çamur almak için bir torpak bloku üzerine su şişesi kullanın. Kasmayla çıkarabilir. Müzik. Bu arada 2 saate girir, ona göre zəhləm gedir. Ay Allah şükür. Ay ben niye buradayım? Ha, evim oradadır. Bu arada evimi yeniden size göstereceğim. Ve çəmikli oxtoları evime koyacağım. Evim çöldən balaca görünsə də məncə böyüdü. Bu evi yeniden genişləndirəcəm. Üstə kimi gedəcəm belə üstdən. Tez kemikləri. İndi uşaqlar, mən istəyirəm yeni bir sandıq eləyəm. İkisini götürüm, hansını eləmək eləsək olsun. Aha, indi 2 dənə sandıq elədim. Tez bura qoyum. Aha. Bakın envanterim artık doldu diye çok şey koyamıram. Onun için tez koyuram. Mesela blokları birinci sıraya koyuram. Yeməklər falan, yeməkləri qırıntıları başka bir sandığa koyacağım. Sonra qılıntıları, nə bilim belə şeyləri. Bunlar ise başka sandık. Ay koydum da sandıkları. Biraz da gözlüğüm hindi koyayım. O şeyi yine tapsaydım 64'lüyü çok əla olardı hatta.
Kazmanın balta götürək. Kılıncı da götürək. Kazmanı bunu kazan götürdük. Baltanın da bunu kazak götürək. Crafting table bura qoyaq. Fırında bura qoyaq. Bura mənim belə qəşəng ayrı bir yerim oldu. Bura isə düzəldəcəm, maraqlı şeylər eləyəcəm. Burada hava qaralır. Ona görə tez cəld olmalıyıq ki, əşyalarımızı falan yerləşdirək. Neyse, indi bunları, bunu bura, kılınc qalır. Yata bilərik. Uşaqlar, bu arada evinizin içində maden olub olmamağını necə öyrənirsiniz? Məsələn, səslər gəldi, nəsə səs gəlir də. Onda yataqda birisi canavar olanda yanımızda yatmaq olmur. Məsələn, şu an burada bir dənə maden olsa, mən də onu açmamışam da hələ görmürəm. Yatmaq olmayacaq, deyəcək canavar olur. Ona görə biləcəksiniz ki, evinizin içində maden var. Gedək. Bu arada tez bir dənə səhərə buna vurum ki... Deməli, gedib biraz su falan. Ay, hə, düzdür. Dəmir lazımdır bizə. Uşaqlar, dəmiri hardan taparıq? Tez dənə şey götürüm. Gedək indi dəmir tapmağa. Uşaqlar, dəmir tapmalıyıq tez bir zamanda. İki dənə var burada. Ay, arkasında da var. Şu var, dəmir 7 dənə tapdıq. Başqa görək. Ay, kömür var, kömür də. Meşale falan eləməyə kömür bilirsiniz, özünüzdə lazım olur. Maden kimi bir yerə gəldi, amma kimi də. Qorxum burada, hər an oradan nəsə çıxa bilər. Ona görə 4 dənəsini qırıb çıxacağım burada. Koş. Burada da var bu arada, amma oraya heç girmərəm. Məncə 15 dənə dəmirlə eləmək olar su şeyi. Canım getməsini istəməm, yox. Amma acam uşaqlar, gəlin. Tapçıq öldürək. Haydi çıxmadı. Neyse, onda gəlin bax, bunları qoyaq içəri. Yenə çıxarıq. Şöyle. Tez bir dənə kömürümüzü qoyaq. Və bunu da belə qoyaq ki, issin. Yox da bir dəqiqə, bəlkə eləmək olur. Yakıb bitdi. Azıymışdı onda. Su kovası eləmək lazımdır. Bunu camla eləyirlər, amma belə eləmək istəmirəm. Dəmirdən eləmək istəyirəm, bir dəfəlik olmasın. Onda gəlin belə eləyək də, başqa nə eləyək ki?
Onda gəlin elə bunları ısıdaq. Burası kömür evdə də var amma. Bunlar isinsin olsun. Ona kadar da biz neyniyək? Yine çölə çıxaq. Yəni başka bir şeyler tapaq. Kömür boru. Burada da blokları. Yine kaldı blok. Gedək. Bu arada hava qaralmadan bu işləri həll eləməliyik. Yoxsa uşaqlar, bu arada istəyirəm biraz daha nəsə axtaraq da. Çünki uşaqlar belə maraqsız olur Minecraft. Nəsə axtarım. Kəmir tapdım amma kəmir. Necə? Bu arada məncə maraqlıdır belə oynamaq. Çünki uşaqlar maraq, yəni belə şeylər tapmaq məncə həm uşaqlar Minecraft təkcə oyun deyil. O bizdə nəyin eləmək lazım olduğunu da deyirdi. Məsələn, mən əvvəllər heç bilmirdim ki, kömür nə işə yarayır falan. Hamısını indi öyrənmişəm. İndi deyəcəksiniz, keçsən bilmirəm, amma elə deməyin, küsərəm yoxsa. Neyse, onda can su qabı eləyək, heç olmaz şeydən olsun. Nə qədər camımız var onsuz. Bunlar pişir, pişir. Az qaldı. Neyse, indi kömürü tapdıq. Qazmamızın şeyi də azaldı. Get olur. Bu biraz yanacaq bu qutarana kadar. Ama ona kadar görə biz kova eləyə biləcəyik deyəcəydim. Dəmirdən eləyə bilirik. Bir dənə eləyək. Zaten qalmadı çox eləməyə. 3 dənə lazımdır. Bir dənəsi qaldı bizdə. Zırh falan da eləmək olmuş. Olurmuş. Burası biraz daha. Ay, kömürlü götürdüm de koyaq. Görüyorlar. Biz onu gözləsək çox uzun sürəcək. Ona görə tez necə deyim, zırh eləmək istəyək. Nefesimi kesiyor. Neyle? Allah, bu nedir? İstemiyorum. Aha. İndi bir dənə tez acımışıq onsuz. Bunları qoyaq və yemək yeyək. Balıq yeyək. Zaten bitti. Uşaqlar, bu arada əgər belə odun şeyiniz varsa, petiniz, tez vaxt şeyin üstünə qoymayın odunu, yoxsa baxın burada küllər düşər, buraya yanar yəni eviniz. Ona görə bundan da məsləhət vermiş oldum. Hava necədir? Hava ləkki yaxşıdır. Onda gedək su dolduraq. Qabımızı götürək, su dolduraq. Bir suyumuz da olsun be abi. Oradadır. Aslında göldən daha çox doldura bilərdim, amma məncə bura yaxşıdır. Düz deyir. Şey də eləmək olar.
Ben doldurdum. Gedək. Bu arada tekne de eləyə Yeni bize şey dedi o biz. O. En maraqlı tekne de eləyə bilərik. Deməli, zırh eləyək. Özümüzü qorumaq üçün. Ay bir dəqiqə. Dayandırmışam. Uşaqlar. 2 saat daha gitmişim, oradan gelmişim. Ne kadar şeyler eləmişim, dayandırmışam uşaqlar. Oh my god. Meşale düzelttim, odun kırdım. Bu niye böyle oldu ki? Of neyse onu da daha uzun çekeyim. Niye başka? Cede yine odun kırdım. Oralı düşmüyor. Bakın ben demiştim 64 eləyəm. Buradaydı. Bakın düz burada. Bak gözləyin. Bakın düz burada. Bak kırdığım yerin üstünde. Yo burada yo. Biraz de burada. Ha da ha. Yo. Ha da ha. Düz burada böyle 2 tane blokun üstünde dayanmıştım. Bilmiyorum. Bəlkə də kimsə eləyib qalıb burada. Ama bu oyuna benden başka kim girip? Yəqin Ömer eləyib. Neyse. Başıma düşdü. Heysləndim. Ay balıq ayı. Bu arada burada kodu bayası çoxdur deyə. Ay bir dənə vurmadı. Ne olar qaqaş, bir dənə çay verərsən də. Çay. Evet sen de öldürdün. Çay. Sen de öldürdün. Bunu öldürək ya. Evimin qabağına maraqlı bir dənə yer eləmək istəyirəm odunla. Bu şəhri büyüdək deyənlər abone olup like atsın. Yoksa büyütmem kız. Ama biraz tez olaq da. Zaten 2 saate getirib. Tez olma gözləyənmərəm. Çünkü 2 saate getir. Uşaqlar dəmir zad axtarım. Burada madene girəmirəm qorxumdan, ona görə ətrafda axtarıram. Yavaş mama yavaş. Oy. Hava qaralır. Ben ne qələt elədim, bura çıxdım. Ay Allah. Çox. Ne olur tez git, ne olur yalvarırım tez git. Hava qaralır, ne olur yalvarırım qurban olmuram ya da pox yiyirsən sən mənə qurban ol deyirsən. Get dan. Oh şükür ya Rabbim. Tez eve git. Gir. Oy titrədim və bir anlıq qorxdum kız. Torpaq olmasaydı mən orada qalmışdım. Oradan düzəldik. Neyse bence bu kadar basit video. Ya da bir şey düzeldim. Yatım durum bir şey düzeldim. Təzədən necə deyim şey diye başlayayım. Bu arada acam.
Bakın buranı genişləndirmək istəyirəm. Neçə vaxt ortalıqda nə bilim belə şey zad görmürəm, zombi falan yanırdı. Yandılar. Oxlar attı evimə. Niyə belə oldu? Yavaşla. Yemək götürməliyim. Özüme döndüm şükür. Yine onu öldürmeliyim. Ne diyorum? Ben de ok düzeldim. Yavaş içirdim. Kalkan düzeltebilirim. Kalkan. Odun lazımdı. Oo, düzeltebilirsin. Bir tane. Çatı. İnsansın. Sonuma değsin. Evimi bütün. Tez yemeliyim. Ay ürəyim yavaş doldu. Qorxdum bir anlıq. Başka evimin qabağına şey düzəldəcəydim. Lazım olanlar buralardı və can. Evimdən sıxılanca gəlib burada qalmaq olardı, amma zombilər, məsələn, yaxın bir yerə gedəndən falan zırhı çıxardıq bir dəqiqə. Deməli balaca kulübəmizə, balaca deyil. Amma neydi, artıq belə oldu. 4 dənə, Uzun həm də qısa. Uzun amma şey. Qapını tam bura qoyacağım.
Köstebekler. Pencereye. Hayatımı kurtardım götürünce. Deməli yeri qıracağım. Gedim çölə götürüm gəlində. Bu bu arada hadi. Bu arada kazma balta zaten Allah. Köstebek yerler. Kar yağır. Oyda. Evin üstü kar olacak.
Səsini eləyəmirəm bu arada. Oh şükür. Ay qorxdum mən bir anlıq. Neyse qaransa beləyəcəm. İndi yataq. Nəysə uşaqlar, videomun sonlarından part 2-də sağ ol. Gələrik siz yenə. Yəni part 2-də görüşərik. Sağ olun.